Maşallah olsun. Kesinlikle çok aziyetiniz için. Nazımız ile önerisi. Teşekkürler kızana. Borcumuzdu. Hasan Lisefesi. Teşekkürler güzel sözleriniz için. Bunu ne kadar adam istiyor hemenden. Ay güzeller. Bəli, bəli. Zarafam ne güzel qeyd etmişsiniz. Gel Yağuz, gel bir daha bunu sənin. Ağ paltaların qiymətini soruşsun ama sabahlar inşallah. Vallahi bunun şalvarı iki qatlı ağ oldu, ağdı içi göstermesin deyənə iki qatlı. Siz çok uzağdasınız, ben onu hiss edirəm ki yaxınına gəlin. Bak iki qatlı içi göstermesin, bu da üstü. Bak belə. Bak belə. Qəşəng bir kostyum. Gördüm deyəm alışdım mənim üçün. Bak belə 42-dən 50-yəcəm. Kızlarım geçsin eve yorulurlar. Gedin anınız. Esmenə mən eləyəcəm. Siz gedin, 42'dan 50'yəcəni suç atak ola. Karot Bey atak. Suç, sonu her zamanki kimi biz kalırıq. Axundovlar ailəsi. Bu geldi, bu geldi. Zakazlar gəlib. Ay, nə gözəl. Araj ve bej. Ve. Bir dana bej görürəm. İndi bir dana sini takmışız. Gözəllər gedirlər. Sağ salamat. Sağ salamat. Səhər neçədə gəlirik? 9'da inşallah. 9 dediler, 10 dediler. 9'da da gelin, 10'da da. Müşteriler ne vaxt gelsin? 10'da. Tamam, 10'da gelin. Gəncədən bizə salamlar var. Gəncədən biz sizi salamlayırıq. Yükümü xurmadı. Efendim, teşekkürler. Gəncənin kızları saçları vurmadı. Gəncə hanımlarım çok çoxdur maşallah. Bu gözelliğe bakın, koya da giyinin. Ne olsun ki kətandır. Restorana bir dənə qəşəng gümüş kaqlı, iril üstlü sırqalar, kətan bomba paltar. Modlu xanımları səsləyirəm, gəlsinlər. Hansı ki modanı bilirlər, zövqlüdürlər, maldan başları belə deyində, loru dildə bir söz var, gəl, mən mal bilərəm. Yəni izləyirlər, bilirlər ki mod bu il nədir. Bax, görürsünüz ki nə malları, handa bir mallar. Handa birin, handa birin. Aliyeva, salamlayıram sizi. Mənim paltalarımın 90% sizden de ne güzel. Sumqayıtdan bizi salamlayırlar. Sabine salamlayırıq. Zoomla işte bir tane buna bak. Gözelliğe bak sen. Çok güzel. Bəli, bəli, Rəsmi xan. Modlu qaynana, bacavan qaynana, modlu mama. Baksana ya bu gözelliğe ya. Bu mallar. Ali Bey yaxşı ki varsınız fərqli ve zövqlü. Efendim Vahacar xanım yazın. Gedi qoş. Hansı mahnı istəyir? Sibircanın mahnısını istəyir bu mallar. Türkiye'den gelip Türk mahnısı. Klasik giyim. Sibircanlar. İlahi kimi Sibircanlar. Sibircana oxşayan gözeller. Bunu gelin alın giyin. Bak ince beller. Belimiz ince kəmər. Onun kəməri var. Tənzimləmək olur onu. Rəngdəki çimento rəngi, rinaş çimento. Demə var eyni səndə. Sənə də orada yazırlar. İnşallah gəlin. Nay tek qaldım axıra oxuyuram. Aha, nəvəmin toyuna paltarı mütləq sizdən alacağam. İnşallah İsmira xanım. İnşallah gəlin. Bundan açdı. Bak belə, bu o rəngidir, yox bu başqa rəngidir. Bu başqa rəngidir, yox o qaradır. Bu daha gözəldir. Ceyranələrin malıdır ya, bak əsil ceyranı. Yoldaşının maşınından düşdü bir dənə cipdən. Özündən razı-razı, hə? Bəli, düşdü bir dənə cipdən. Bir saraya qızılları da üstündə. Bak belə. Aha, nizamlanan don sabahlar inşallah izim qiymətini biləcək. Gələ ki bilmirik. Bax, yan yörə çatladı, patladı. İşlə bağlı dərikdə yazın, zəhmət olmasa. Salam dəyərli insanlar, xeyirli olsun, xoş gördük, xoş gördük. A 25-27. Yuka brüki. Qalifeli xanım var. Gəlsin, alsın, Esuş. Gəl bunun üstünü tutana. Esuş. Büyümüş de küçülmüş. Esma hala balaca bu da neyini indi. Ana o çıxarda bilmirəm kamera qabağına səninlə işləyək. At oraya. Bu da gözəl. İnşallah Səbinə xanım olacaq. Çantalarımız, vicheni çantalarımız da yaxınlarda olacaq inşallah. Banu zakaz edib çantalar hələ gəlib çıxmış. Yoldadır da. Süper de yazırlar. Ne güzel mahnıdır. Ne güzel dondu bu. Sen bunun elə malına bak. Baxın. Bu sabaha yoktu dükkanda. Yoktu.
satin batisti, handa bir mavi. Adam harasa gəzməyə, getməyə gəlir bu paltara baxanda. Hara getmək istəyirsən? Harasa, uzaqlara. Bodrumda, balık akşamlarında, giyməyə, Bodrum'a, Antalya'ya, Marmaris'e. Sonra hara var, aynen. Lucu, atele, titanik atele giyinməyə, Moşna. Bodrumun boğuna giyinməyə, Moşna. Çox qəşəngdir. Akşam restorana bir dənə qəşəng bəzənirsiniz. Az makyaj edirsiniz, gözəl bir libas giyirsiniz. Aha, ölçüsünü soruşurlar bunun. Var da, bütün ölçülərdə. Bütün ölçüləri. Bütün ölçülərimiz var. Baliyə giyinməyə. Baliyə, bəli, bəli. Baliyə giyinməyə, Moşna. İtalya'ya da giymək olar. Zevra xanım, salamlayıram sizi. Hamısı pambıqdır ya. Var, patlılar da özü. Hamısı pambıqdır, bəli. Natural 100% pambıqdır. Mal belə olur, keyfiyyətli mal. Bahadır, bahadır deyənlər. Şortiklar yazır Toma xanım. Var şortiklarımız elə. Şortik də var, doludur. Hər şey var. Soruşurlar, hələ çitdir. Ooo, batis, batis, çit. Çit. Sən kirpişinin işləyən mi? Kirpişinəm, kirpişin. Qiyməti təxmini də olsa, de hamı qiymət olsun. Nə bilim, 150 manat qoyun cibrizə, 2 dənə yüzlü götürün gəlin, nə istəyirsə alacaq. Artıq da qalacaq elə sizdə. Bax, fartuq burada gizlənir. Gördünüz də, baylahən o fartuğu burada gizlənir. Baxışları gördün də sənə gələn baxışları. Gördün, bax, türk dizaynerinə bax, fartuqlu xanımlar üçün gör nə fikirləşir. Bax, tam sənin modelin deyə, bax, bax, fartuqa bax. Atam, bana doldurdun, getdin. Aha, İlahi xanım, demeyin, mən də uzaqlara gəzməyə getmək istəyirəm. İlkin Məmmədov, inşallah gedərsiniz. Gəldim onların paltarı, Gülçöhrə bibi, xalı baba boyda. Salamlar, xeyirli olsun, təşəkkürlər, gülü. Niki Riki yazır ki, mənim farklı. Bak, Gülçöhrə bibim var mənim müştərim. Xalı da var, xalının üstündə bığı da var. Bak, onun paltarıdır, bak, alıb bunu. Bu paltarın görün nə qədər dəstgası var. O xalı bığı öz yerində. Bax paltarı, kəməri, zilaş, kəməri. Çiyini açıqdı istəsəz bağlayırıq. Sonra sepi. Bax kəməri, sepi. Sonra nəyə var İsmət? Bir dənə başmağı da olsaydı yaxşı olardı. Abadoku. Bax. Abadoku da başında. Başmağı da var ha. Hamısı üstündədir. Paltara bax hələ, bu da bax, abadoku. Nə yaxşı. Gördünüz, yox deyə belə mallar. Üçüncü vurulur bunu nərmin. Nərminin qanı qara deyir. Niyə? Ona görə ki, ona baxmıram. Yerimizi deyişin ki, belə sola haşırır, baxa bilmirəm. İstəyirsən elə eləyəsən, bu tərəfə çox baxsın. Dəyişək yerimizi biraz. Gə dəyişək. Aylaş, biz nə qədər mal vurmuşuq görməmiş kimi, bu mallara baxsın. Aylaş, bunlar nə mallardır belə cıvıl cıvıl, rənglərə baxın. Xeyirli olsun, ardı bol olsun inşallah, təşəkkürlər. Hər zamanki kimi şıq və dəbli. Təşəkkürlər Sevə xanım. Biraz dinamik qəşəng mahnılarını qoy. Belə bir fosfor paltar almışıq ki, yaşlı nəsil, yesən tükiyə, turuska besən, müalicəvi yerlərə gedir yoldaşı ilə. Orada da uzun yollardır da, meşə boyu sər-sər gedirlər su içməyə mineral su. Uzağa gedəndə, kişinin biraz indi yaşlı nəsil özümüzü, gözümüzü, zirənimizi itiririk. Biraz yaşa dolduqca zəif görür. Valla indidən zəif görür. Bu gözə çarpar rəydi. Hay ana, iç söz, kişi sizi görəcək. Valla, axtaracaq deyil, nəyə görəcək qadınlarla yoldaşı? Hə, deyil, o fosfor yalan mənimkidir. Va belənçinə, hə, buradadır, gözümün qabağındadır. Hə, bak, kişilər o yanda nərd atır? Qadınlar da o yanda oturur, özü üçün söhbət edir. Harada olsanız kişi sizi tapacaq. Fosfordur, yanır, yanır. Gecə yanır. Axşam bilirəm da, daha da qəşək. Gülüşlər gəlir sənə. İndi vaxtımız yoxdur, işıqlar. Çıx bəkə çöldə çəkəsən göstərim. Doğrudan ne? Otaqda da gecə gəldi, zaten işıqları söndürdünüz. Kişini qoymayacaqsınız yatmağa. Paltar elə vuracaq kişinin üzünə. Fosfor da axı. Va belə. Gülə xanım, salamlayıram sizə əzim, Sultan Səba, Spa Mərkəzi, elə gələcəm, gəlib çıxa bilmirəm. Kimlər var, kimlər burada, nə xoş, nə xoş, gəldi xalası, neçə dən paltar aldı? O, çox, çox aldı. Səndən aldı özgə. Çox, çox, Ulduz xanım da salamlayırıq buradan. Çox sağ olun, bizi seçirsiniz, var olasınız.
Yəni ayırmısan o paltarını tanıyacaq. Gülaxanı ayırmışam, elə birinci mən ayırmışam. Vəsio. Bu da gəldi. Sonra Nərmin də ayırıb. Nərmin də çıxıb, bu gün də çıxıb. O qədər xoşuma gəldi ki, yerdən almışam. Aha, Piçer'e satacağım. Piçer'den bize selamlar Piçer'e, var. Piçer'e, kurban var. Ali kardeşin keyfi yaxşıdır bugün. Bugün belə işlemişiyor. Tüm Bakı bizde olur. Aha, gülüşler de gelirse. Natella xanım salamlayır bizi. Martinex Estetik Mərkəz. Azizimiz salamlayırıq. Bunun o bir rengi. Kızım 5 yukala verdi ama. Eşme o yüzü için bakır da orada. 5 yukala. Hə, bax, bunun iki rəngi var. Çox sağ olun. Bunun da rəngi gözəl də libasdır. Çox qəşəng libasdır və iki rəng də gəlir. Cavan firmanın salidli xanımlar üçün bu həqiqətən zarafat bir yana. Poycumda bilirsiniz ki, aristokrat xanımlar toplaşıb. Kübar, zövqlü. Ölçülərini də qeyd edərsən, Əli. Kübar, zövqlü, aristokrat xanım, qatın xanımların məkanlığı da. Yəni, bizdə bilirsiniz ki, nə mallar? Və belə mallar. Kəməri də var hər ikisində. İstəsəz taxarsınız. İşə də giyinərsiniz. Belə laf belə işdən sonra yayda tətilimiz var. Turistik rayondur. İndi kimin olanından? Qəbələdir, rayondur, şəhərdir və yaxud xaricdir. Giyinsinlər, aylar. Əlbəttə, mütləq. Aha, ölçüləri qeyd etdik, qaldı qiymətimiz. Qiymətimiz də sabahlar inşallah. Çünki bilmir, 160, maşallah. Buğalterimi bilir burada. Gəl bura, qəşəng kostyum açacağım. Hə, qoy bura qızım, test edin. Bu qədər, hamısı sənin yadında qalır. O baş. Göz yaddaşımı. Göz yaddaşımı. Mən belə insan görməmişəm, bir tükana malı o yadındadır. Nərmin baxmış. Qiymətdə beynində. Bəlkə baxmaq istəmir. 404 pound yazıram. Pambıq, yacistür, pambıq, pambıq. Bel rezin, hər belə olacaq. İlahə kimi. Yazıblar ki, telefon... İlahə kimi 52 ölçü olanlar. İlahəm, yazıblar ki, telefon yerini dəyişmək nedir? Əli mənim ancaq İlahəmizdir. Doğrudan da yerimizi dəyişiklər o. Nərmin. Buradayım. Özür dilerim ya kuzum. Bakın bak böyle bir şey de var. Hayanda çok adam var ona bakacağım. Seva Hanım, ne güzel can sağlığına. İnşallah sabahları yaxınlaşabilirsiniz. Mende de 200. Onda öyle böyle bakın da böyle. Ne vaxt ürəyiniz istəyir yaxınlaşın. Biz ne alaqa saxlayın. İş nömrəmizdə yaxınlaşın. O səs səndən çıxdı. Ürəkdən güldü da ona görə. Yaxşı, bəyəki o postuz var ha. Müalicə sanatoriyada kişi itirdi, taxtı, onun kəməri də var imiş. Hanı o palta? Fosforu ver, o bəyəki neonu bastın ora, evi yox. Boşun, neysə. Onun da kəməri var. Bu da de, bəyəki bu kəsdim. Gülüşlər gəlir, səndə də gülüşlər var. Bu gözəlliyi gördünüz, kızlar bunu gördünüz. Bunu, yox. Görün, nə qəşən göstərdim, hep fikiriz komentlərdədir. Bunun gözəlliyinə baxın. Aha, fosforun ölçüsünü soruşur, amma qeyd etmişdi. Kostüm neçədir, hələ ki bilmirik. Hamısı superdir, bəli. Nə qəşəng. Yayın cıvıl-cıvıl kolleksiyası mamalar üçün. Podium olsa 20 ildir mamalara işləyir. Bu il vəhşə mamalara işləyir. Yəni, bütün Bakıda mamalar hamı bizdədir. Sağ olsun bütün oğullar, qızlar, gəlinlər, gətirir mamaları. Ancaq mamalara bax, paltarlar veririk, qəşək qəşək. Gör nə paltarlar deyir, müəllimələr bu pustunoya giyər, gəzməyə giyər. Hədə bunu bayaqdan belənin bir yerə baxın. Biri o yanda, biri bu yanda. Yazılır ki, ilahəni əli siz etməsin, əli də. Can, çox sağ olun. TikTok izləyicilərimizi də salamlayıram. Bax, keçən dəmə dediyim kimi, yaxşı oğul mamaları, düzdür, hamısı yaxşı oğul mamasıdır, gəlsin, giyinsin, bax. Niyə yaxşı oğul maması deyirəm? Bax, mamasını gəzməyə aparan. Rayona mindirdi, Pradoşuna yazılar, mamanı bu paltarda. Pullu oğlanların mamaları. Zuzuxam yazıq. Mənim sözüm diyor, pullu oğul maması. Yox, bu pullu oğul maması o daşqaşdır da, bahalı paltardı. Bu yaxşı oğul mamasıdır ki, mamanı yayda aparır rayona gəzməyə. Mindirdi, cipə apardı rayona. Gələndə də Şamaxıda o dağdağandan otlar var, müalicəvi otlar. Onlardan yığdız gəldiz, bax, həmin paltardan. Rayona gedəndə gəldik. Hərdən Şamaxıdan, Şamaxı deyəndə rəssatxana düşürüyordu. Yığdız o qəşəng, müalicəvi otların adını mən bilmirəm, mamalar bilir. Ki, bunun sizonudur, o otun sizonu, bax.
İşe de giyinin, yayda gezmeye de giyinin, demin yaman görürsün. Biz başa düşürük de birbirimizi. Çıratırlar bilmem, benim kitabım yoktu diyetler. Benim de yoktu. Hiç vaktim yoktu. Ya iki tane bu işimdi. Ona göre bilmirəm, indi onlar bir dil atırlar, şir atırlar. Esmanın Zərif Əliyev adına baxçada müəlliməsi buradadır, Sevinç müəllimə. Ay, nə gözəl, Sevinç xanım, salamlayırıq sizi. Esmanın müəlliməsi. Esmanın müəlliməsi. Esmanın. Banuşun. Banuşun. Esmaya salamlar yazdılar xanım. Esmaya, Esmə sənə salamlar var. Biz də sizi salamlayırıq. Biz də buradan Zərifə Əliyev adına baxçadakı bütün müəllimələr mənim əzizlərimdir. Bunlar orada böyüyür. Ona görə də onlar hamısı bizə müştəridirlər, yaxındırlar. Həm də ailəvi yaxınlarda hamımızı salamlayırıq. Esmanırın Lyubimi müəlliməsi Mətanət xanım. Balşımdır Mətanət, uşaqlanda deyirdi. Sizi Esmanır hələ də sevir, biz də həm Sevinç xanım çatdırar yəqin ki. Sevinç müəllimədir ya, baxır. Banur, sən müəlliməd. Gəl. Aha, Sahilə xanım buradan nəmiş sənə yazır. Yayda sanatoriyaya gedənlər. Çok sağ olun Sahilə xanımlar olsun. Gel gözəlim. Baxın Sevinç xanım, Banuş da böyüyü. Baxça uşağınız böyüyüb, nə boyda olur? Böyük qız olur. Hadi get. Dərs oxumaqdan da gözü başı şişir bütün günü. Canım Banuşum yazdı Sevinç müəllimə. Ay. Nə gözə, Sevinç xanım. Var olasın, Sevinç xanım. Çox sağ olun, təşəkkürlər əzizim. Var olun. Bu hara paltarıdır, müalicə kurort paltarı. Bax, müalicəvi kurort paltarı. Bizim gələ bu özü müalicədir, valla. Bu özü terapiyadır, terapiyadır. Bunu giyən elə parçayla terapiyadır. Mala bax, bu malın içində valla elə bir ki, mikro elementlər var, terapiyadır. Bu nədir, esmiş verdim mənə? Dəsdir. Aha, Nardaran'dan salamlar var. Biz de sizi salamlayırız. Deməli, qəşəng kostyum gəlir. Şalvar siz istəyən kimi. Ay, Zəhra xanım, kimdir o? Məhəmməddidən salamlar var, salamlayırız. Ah, siz ama bədən bildirməyən, qalın siz, əzizlər. Aa, sən qoşlar. Bax, belə. Siz gəlin də, öyle işin. Salmanov, təşəkkürlər. Biz də belədir. Dərs günü görsəm. Leyla xanım yazır ki, dincəlirəm sizə baxanda, nə gözəl. Görün nə mallar almışıq, ay Leyla xanım. Toma xanım, təşəkkürlər əzizim. Görün nə qəşəng mallar gəlir. İradə xanım, şükür, yaxşıyam, siz necəsiz, yaxşı olun. Güzdəkdən salamlayırlar bizi, aylar bizə salamlayırıq. Bacız toxtadı, tonik uzun, yan örtən qabiliyyəti, bu cavan malıdır. Təşəkkürlər, bütün balaları bizimkilərlə bərabər. Hiç göstərmir ha, nə gözəl şalvar çıxdı, qorxuram həmişə ax şalvarlardan ki, hiç göstərər. Bel rezin. Ayaq da çox istəmir. Köylü xanımlar enli balaq çox giyinmir ki, kökəm zaten kök göstərəcək. Bax, sizin üçün taxmışam. Hazır kostyum tək şalvar qiymətində. Bilgəhdən bizi salamlayırlar. Salamlayırıq. Sizə baxa-baxa çay içirəm Arzu xanım. Nuş olsun. Çox gözəl mallarınız var. Təşəkkürlər. Gəlin bu tikə ay xanımlar. Hamınız gəlin. Gəlin görün nələr var. Bu Esma nələr açır. Geç qalmamısınız. İnşallah gəlin sabahlar. Esma nələr açır çıxardır. 100 gram çəkidə super paltarlar. Əsl xanım qatın mama, cavan göstərən cavan mama paltarı. Bunu nə eləsin, ay isma nənəm? Yazırlar ki, maşallah, Allah saxlasın. Nənəm zaten bu... Görün necə papasına səliqə ilə kömək eləyir, isma yazırlar. Belə vurmasın, sən dinən bunu ki, nənə, sən bunu saçda abadın belə, bana belə. Bana belə. Hayla, nələr belə kəmər vurumun axı. Boşum, varıdır da, hara istəyirsiniz. Sumqaya takın, indi moddur. Həsir sumqaya takın. Mahmudova, bəli. Qolumu kim istəməsə, hiç çiğnim açıqdı. Kişi qoymaz giyim, qolumu bağlatdıraq bu inan. Sağ ol, Nərmiş. Nərmiş, profesional universal olur belə. Görün, ha, qızlar nə deyir. Qolu açıq deyənlərə bu materialı qolu Elə yazıblar, Nərmin gözəl qızım, çox sağ ol, müştərilə çox yaxından maraqlanırsan. Elə də olmalıdır, bizim yanımızda elə də olmalıdır. Canım, bu mallar bu zovnada da var, bəli var. Elə bunları mən bu zovnada bağla gəlir. Baxıb oradan götürür. Bunlar birinci bu zovnaya gəlir, birinci bizə gəlir. Salamlayırlar bizi, biz də sizi salamlayırıq. Elçən səhifəsi.
Birinci bunlar elə bizim manifesto sevən firmalı xoşlayan mühəndis xanımımız gətirib. Manifesto satan bacı. Çox gözəmalarınız var yazır Aylı xanım, təşəkkürlər. Bu da bayaqkinin xakisi. Gənclər üçün modellər istəyirlər. Bu nədir bə? Gənc döyür. Gənc. Bu nənə imsə, axşamlar nənədir bə bu? Anam gəlir. Cavandır da, böyle sənsən də. Bizim cavamız da belə giyinir, ağır təbiyyətli, qabiliyyətli. Daha göbəyiz adı çöldə qoymuruq. Valla, belə mallar satırıq. Ay, tacı kesin demə gördüyüm nə qədər. Damladım ki, balkon açıq. Samirə xanım, axşamını sev, yorulmayasınız. Təşəkkürlər. Bizdə giyimlər hamısı qapalıdır, bağlıdır. Abrliskidir, bax belədir. Cərəxan, qiymətlərimiz hələ ki bəlli deyil, sabah inşallah bəlli olacaq. Qiymət deyə bilmirəm. Şanlarımız cırıq-cırıq deyil. Əndazəni aşmırıq. Bərək Allah sizə yazıl. Məhəmməddən salamlayırlar, salamlayırıq biz də sizə. Görək, Esmamız nə çıxardır burada? Şuş, yoruldum balam. Rəhimli səhvçi salamlayıram. İlah, bunu sən dinədir bu. Verəminlik mamıq, mozuna. Hə, mama olacaq xanımları əlbəttə olar. Mama olacaq xanımlar da giyər. İlahə kimi mədəsi çıxıb hamı elə biləcək mama olacaq, amma olmayacaq xanımlar da giyə bilər. Hamı hərdən mədə, atı olasa, dirəmə şeyhə onun formasıdır. Bəli, deyirlər sənə. 52-yəm axı, 50-52-yəm. Bəli. Valla, hərdən bir də görürsən, göz aydınlığı zar gəlir mənə. Biləm, yox, o işə formadır, formalaşıb. Hə, bax belə. Görsən də mənimdə, bunun üçün burada, görsən də. Sən oradakı izləyicilərlə... Sən oradakı bizim kimləri. Mənə görməyiblər. İnstagram izləyicilərim hamısı mənə görüb, ona görə bir söz demirəm. Bu da bayaq, qəşəng üç rəng yemiş ha, bu qədər. Aha, Seyva xanım, Zəngilana ateşli salamlar, biz də salamlayırıq sizə əzim. Bu növbəti rəngi də qəşəngdir ya, ilaçın rəngidir. İlaç sənə təhsiz baxır. Esma elə də ürəklə malları çıxardır ki, karobqadan. Allah sağlısı, bən nəzər. Sabah səhər kaşa, sən görərsən. Kaşa mənə. Bəli, kaşa məsələsi. Səhər mənə danlayır, kaşa verə-verə dərs keçir mənə. Bunu demək olar, bunu demək olmaz. Yazırlar ki, ilaxam, olmayan şad xəbər var. Hə, olmayan şad xəbər çox qanımızda var. Həyində olana şükür, nə eləyək? Olana şükür deyib diyanmışıq da. Eynə. Can, Əşərçik, təşəkkürlər gözəlsizlər bizə üçün. Bu da zakazdır gəldi. Natalla xanım yazır, öldüm gülməkdən. Bu da zakazdır gəldi. Təşəkkürlər, 25-27 dəstəyiniz üçün var olun əzizlər. Zakazlar gəlib. Aha, nə yazırlar sənə? Əli bəy, siz şükr edin ki, bax, bunu oxuyacağım, bütün tərifləri oxuma, siz şükr edin ki, ilah xanım, kim xanımınız var? Bəli, şükr elə. Bilirik, edirik. Baş tacıdır, baş tacıdır. Qorxur, başqa sözdür. Nə, nə, baş tacıdır. Tüm xanımlar evinin baş tacıdır. Bizimki də evinin. Aha, Əli bəy fartuq deyil, göz muncuqudur fartuq. Bax, bu da bax, keçmişik fartuq mallara da bax. Nə var artıq? Mustafa əvə təşəkkürlər, bütün balaları. Nə düşün, balları gəlir. Bir var bir fartıq, bir var üç fartıq, dört fartıq. Bax, bu dört fartıq paltardır. Can, Əşrəfçik yazır ki. Gözəlliyə baxmaq. Baxam, göçü olmuş. Çaban gəlinlər, topuş gəlinlər. Samirəxam, təşəkkürlər. Zaten evdə oturub divanda. İkiliki, minnətdarım. Bəli, əsəbdən şişirik. Əsəbdən şişənlər. Hamı gəlir ki, əsəbdən şişirik. Kişilərin əlindən hissənib, pişirib yiyənlər. Şişir gəlir, hissləndirir məni. Mən də əsəbləşirəm, seriala baxıb ağlayıb yiyirəm, şişirəm. Əsəbdən şişən gəlir. Geç gəlir, nədir? Gəlir, deyir, deyinəmsən bütün gün evdə. Divanda bir gün yoxdur, seriala baxıb, telefon qulağımda şişən. Özü şişən, telefonu da qulağımda yanarda. Havadan şişirik biz, havadan. Hə, bax belə. Əsəbdən şişənlər üçün, bax, bir dərdə qəşəb alta. Çoxu deyir ki, yoldaşım gec gəlir. Düzdür, aslanlı səhifəsə. Yoldaşım gec gəlir. Allah sizi güldürsün, yazılır. Mənə diqqət ayırmır, mən də əsəbdən yiyib şişirəm, bax. Əsəbdən şişənlər kolleksiyası. Yazılar demədən, mən əsəbdən şişənlər. Valla, mən də elə əsəbdən kökələnlərdən ama. Şişənlər. Bir də ki, divanda bütün günü yiyib oturub televizora baxmaq, mən şişənlər. Bax, gəlin.
Yo, işləyənlər də var, işləyirlər, amma işlə əsəbdəndir bunlar hamısı. O da çoxdur. Əsəbdəndir. Stresli orada oturmaqdan. Qəm əti yığırlar, yazırlar, elədir. Vallahi elədir, stresdən kökə. Qəm əti. Hətta qəm ətidir. Yox, qəm ətidir o. Atam rəhmətliyin bir sözü vardı. Həmişə bir doğru qadın görəndə dostlarının yoldaşında deyirdi, hə, sən arvada yaxşı baxırsan. Birinin yoldaşı inci olanda deyirdi, nə olub, sınıfı xəstə zat deyil. Belə bizdə adətdir də, köhnədən belə görmüşük. Nədir, sən də köhnə kişilərin fikrinə gedirsən. Anamın da gedirsə. Sözü vardı ki, göyçək gəlindir, qədim adamlardan danışıram sizə. Elə nənəmin də sözü oydu ki, aflan kesinə göyçək gəlindir, doğulu qadınlar həmişə göyçək olur. Həmişə deyiblər ki, böyüklər, yaraşıqlı gəlinin bir əti, bir köhnə əti olur da, belə bir söz var. İndi bax, bu da gəldi, zakazlar. Bax, kim istəyir? Kimə çatmayıb, nə əlim bu? Sağ olun, elə nəzərə. İki dənə pulu var, abi. Havadan şişirik yazırlar. Mənə sual verirlər, İlahi xanım, sizi kim əsəbləşdirir? Əli bəy elə insan deyil. Hədə, mən bilirəm, o əsəbdən şişmək boş söhbətdir. Nə ad qoyasın, nə bəhanə qoyasın? Nə qədər YouTube-lara pul tökdü bu? Xeyri də olmadı. Allahında olsun, nə qədər alladıq bunu, kiç-kiç kartlara pul atdırdılar, reseptlər verdilər, nə oldu? Sən, mən resept vermişəm də öz reseptimi, eləmişsən? Valla, sən reseptim mənə kömək eləmiş. Eləməmsən artıq. Bu da gəlib təzə palta. Yo, arıqlamışam, Eşən doktoru resepti mən deyəndən resepti, sonra. Ən real reseptim de, mən dişim mamasının paltarı çıxdı karokkadan, onu heç günə gətmişəm. De, Allah. Aha, İlahım, Əli bəy demək istəyir ki, sizə yaxşı baxır. Ha, sözündən elə çıxdı, Sabinə xanım. Ədəbəsinə. Mustafa bəy, təşəkkürlər, sizlərlə baxın. Gündəki cürcür pişirərsən, hərəsindən də yiyərsən, olarsan da bu burada. Bu don bizdə olmuşdu. Sən deyirsən, amma bunun qarası, yaşılı olmuşdu. Mənalım paltarı gəldi, gül dəbrəcək, buna toçun olacaq, imam 12. Firma qədər. Mədişin maması bunu aldı. Yox, elə bu firma idi, eyni firma. Mədişin maması bunu aldı, uşağım 5 yaşına, 10 yaşına. Gözə hazırdırlar, gəl çıxmadılar, zəng elə görə yazırlar. Gəldi, getdilər bu qanun paltar, bir yaxşı paltardır, heç nə bilmir. Siz hər halinizlə qəşək minnətdarım, heç kompleks də eləmirəm, heç nəyi. Gözəllər, çıxmayaq mövzudan. Kim nə deyirsə istəmədiyimdən. Giyinəndə bu bana belə boş qalır, amma adama arıq göstərir. Bunu nənə, handa bir nənəyə, dahi 12 aptek müdürünün yoldaşı nənə. Uşağın 5 yaşına, 10 yaşına böyük tədbirə giyinib. Gəlin bana nənələr, uşaq yaşına alın, giyinin. Bir dənə gül bu gənc xanımlara da mı qəşən yaraşıq oldu deyim? Ağırlıqdandakı saqqillərini takmışdı daha bilirsiniz nə? Şedevri, belə prostoy görünür. Gül, bunun gülü olmalıdır. Aristokrat adam alıb, yəni o kiminə də paltar alıb deyə bilərdi, amma bax bunu alıb 150 manata giyib, qiymətlə döyür. Görüntüsü, bəli, möhtəşəmdir. Sakit zənginlik, bax, sakit zənginlik. Allı günlü döyür, qaçlı zərri döyür. Əli bəy həmişə bir tema qoyur da, Əli bəy yiyir, siz kökəlirsiniz, elədir. Hələ ki, orada qalmışsınız, hə? Bura podium olsun da, hamısı böyük bədən hanımların məkanıdır. Gəlin, gələ bir köynəyət olsun, bəli, bəli. Bir də kök xanımların ürəyi çox təmiz olur. O qədər böyük bədənlə işləmişəm ki, bunlar hamısı böyük bədən olub. Keçən evə bir yaxşı xanımımız var, illərdir bizə gəlir, bura açılandan, hətta buzovnadan, onda buzovnada mən olmamışam. Keçən evə deyir mənə ki, Əli, sən bura açılanda arıq bir qız idin. Bir dənə söz deyim, 20 ildir işləyirəm podiumda tüm xanımlarla, istər-istəməz 38 olun, 36 olun, fərq eləməz. Ailə qurur, Allah hamıya xoşbəxtliyi qismət edəsin. Mama olandan sonra nə edirsən elə 42-dən yuxarıdır xanımlar hamısı. Tak işte o, ne preciwaisi podium var, ən qəşəng giyimlər.